oturmağınızın bir qanunsuzluqla əlaqəsi yoxdur və buranı sizə heç bir aidiyyəti yoxdur, bilirsiniz. Və mən burada oturacağım. Öz ailənizdə sabahlısınız. Hara gəlsən mənə. Zəhmət Buyurun. Neyi sübut edəcəksiniz? Kes, dur. Durmayacaq. Burada cəmaat var ha. Kapıda hamısına problem yaradırsınız. Heç birinə problem yaratmıram. Mən oturmuşam burada. Burada oturmağım heç bir qanun pozuntusu deyil. Kim ki gəlib nəsə xahiş, onda baxarım. Heç burada oturmağım heç bir qanun pozuntusu deyil. Sən kimsən, sən də xahiş edəcəksin. Özü dəqiqədə çox qısırılır. Sən kimsən, sən də xahiş edəcəksin. Sən kimsən? Və sən kimsən, sən də xahiş edəcəksin. Sən kimsən, sən də xahiş Sen kimsen sen de haşir? Bağırma Sadi. Sen kimsen sen de haşir? Bağırma Sadi. Ne kıratsan da? Ben senden de üstüne. Vecibe. Çok. Ay hanım dur da dur. Durmayacağım. Biz de burada gözlüyüm ben. Ben kime gözlüyüm işte. Ben neye durmadım? Oturup da. Dur şu ekran gel öbür. Bundan bir şey kimse haşir. Bağırma. Kimsen sen? Sen de haşir yapın. Ha durun da durun o tarafa. Burada durun orada. Kaç tane edemiyorum. Haşir. Gelin beni de dedim ki. Gelin ben de haşir yapın. Sen kimsin? Sen oturursan senin kimin onu da yapar. Hiç kimse onu da yapar. Sen ben de diyorum ki otur orada. Bunun bahsiyeyi yaratmanın size. Ben oturmuram. Siz başlıyorsunuz. Hanım yok siz de oturun. Ne diyorsunuz siz evde yok. Ben oturmuşam rahatım. Oturun siz evde yok. Yani orada yol bağlamışsınız. Bu boyda küçük piyadaya bir mani etsin. Bu boyda mesela mi? Onun şundan bağlı ama geçirdi buradan. Maşın bir çeçirdi. Bütün yolları bağlamışlar. Buradan kesene biz diye keş yolla olmaz abi. Diye keş diye buradan geçme geç yolla. Onu sıçırdı zeydi oradan çözüldü. Kardeş kesene. Ben burada kalmayı anladım. Yok o kimdi axı mənim, o kimdi? Mən bilirəm sən rəis mənim. O kimdi axı? Deyir ki, məndən gəlib xahiş edirsən. Sən kimsən xahiş edirsən? Yox, yuxarıda durandan xahiş edirsən. Mən ondan nə etdi xahiş edirəm? Mən ondan xahiş edirəm. Kimdir ondan xahiş edirəm? Xahiş edirəm. Səndən xahiş edirəm ki, zəhmət olmasa keçmək olur. Alo. Sən əyib yoxdur. Şişəyə oturub da orada. Otursam orada deysən, mən yaşlı olsam durub gedib çəkiləcəm. Amma o qız uşaqda oturub da orada ki, mən olur. Kimə badalaqdır?